4 iştirakçı Ləziz Dadda qarşılaşdı. Mənə də gəldi ki, soğuğumdan buraya sarıq. Şef iştirakçılardan narazı qaldı. Niyə belə ləngiş gördünüz, niyə sona qaldınız, niyə çatdıra bilmədiniz? Biraz elə bir səliqəsiz küçmüsünüz, yoxsa mən elə gəldim. Ədalətsizlikdən şikayətlənən kim oldu? Ədalətsiz xal verir. Xal davası. Qardaşdan mən 2 vermişdim, mən isə 2 verirəm, nə istəyirsən? Gərginlik. Siz oyuna para bilmiyorsunuz. İtiraz. Bəs mən sən deyəndə sən mənə deyirdin, sıfır verirəm. İndi mən sənə sıfır verirəm. Nə istəyirsən? Bu həftə Ləziz Dadda.